Azərbaycanın sabiq hərbi komissarı Milli Məclisin deputatı Əliyaxa Hüseynov, Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətinin sabiq rəisi Eldar Sabiroğlunun Müdafiə Nazirliyində çalışdığım 7 ildə cəbhə bölgəsində vəzifəli şəxsin övladını görmədim açıqlamasına münasibət bildirib. Stat. Yaxşı yadıma gəlir ki, mən hərbi komissar işlədiyim illərdə baş nazirin müavini Yeni Azərbaycan Partiyasının icra katibi Əli Əhmədovun, baş nazirin müavini Hacıbala Abdalıbovun, Ədliyyə naziri Fikrət Məmmədovun, baş prokuror Zakir Qaralovun, keçmiş nəqliyyat naziri Ziya Məmmədovun, keçmiş müdafiə naziri Səfər Əbiyevin, Dövlət Torpaq və Xəritə Çəkmə Komitəsinin keçmiş sədri Qərib Məmmədovun, baş qərargah rəisi Nəcməddin Sadiqovun, Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri Əli Əhmədzadənin oğlanları, Fövqəladə Hallar naziri Kəmaləddin Heydarovun iki oğlu, Milli Məclisin sədri Oqtay Əsədovun kürəkəni hərbi xidmətdə olublar. Özü də adlarını çəkdiyim şəxslərin övladları ön cəbhədə və döyüşlər aparan hərbi hissələrdə qulluq ediblər. Bütün bunlar faktdır və heç kəs dana bilməz ki, kimlərsə deyir ki, dövlət qurumlarının övladları hərbi xidmətdən yayınır. Deməli, həmin adamların özləri əskərlikdə olmayıb danışanlardır. Statın sonu.